özünü 162 nömrəli məktəbin 4-cü mərtəbəsindən ataraq intihar edən 14 yaşlı Elina Hacıyeva ilə bağlı açılan cinayət işinə görə hüquq mühafizə orqanlarının əməkdaşları bu gün məktəbdə olublar. Biqazın məlumatlarına görə Yeni Sabahın əməkdaşı hadisənin baş verdiyi məktəbdə olub. Məktəbli mühafizəçisi əməkdaşımızı direktor Sevinç Abbasova ilə görüşməyə icazə verməyib. Ona səbəb kimi baş Bakı şəhər təhsil idarəsində icazə verilməməsinin tələb olunduğunu deyib. Məktəbin psixoloqu Könül Ağayev ilə də görüşmək mümkün olmayıb. Hazırda məktəbdə Səbari rayon prokurorluğunun nümayəndələri, məktəbdə Elinanın sinif yoldaşlarının valideynləri ilə görüşür. Məktəb isə polis nəzarətindədir. Şagirdlərin dediklərinə görə Elina məktəbdə münasibət bir mənalı olmayıb. Çox tərbiyyəsiz qız idi. Gəzmədiyi oğlan qalmamışdı. Mini geyirdi, gündə saçına bir rəng qoyurdu, oğlanlarla qəlyana gedirdi. Tənəffüsdə siqaret çəkirdi. Uşaqlar onu pivə içən yerdə görüb. Müəllimlər onu tez-tez danlayır, məktəbdə hamı onu söyürdü. Uşaqlar, niyə belə danışırsınız sualına belə cavab veriblər. Müəllimlər deyir, biz də edirik. Bu arada uşaqların onlara belə danışması ilə bağlı məktəb rəhbərliyinin tapşırıq verməsi öz təsdiqini tapıb. Mövqe az saytı 162 nömrəli tam orta məktəbin direktoru Sevinç Abbasovan hadisədən sonra Elina Hacıyevanın ailəsi haqqında təkrarlanmış səs yazısını yayıb. Direktor çox güman ki, müəllimlərə tapşırıq verir ki, onlar verdikləri ifadələrdə Elinanın ailəsinin pozğun və uğursuz ailənin övladı olduğunu, anasının ikinci dəfə ailə qurduğu, ikinci nicahdan kiçik uşaqları olduğuna görə Elina ilə maraqlanmadığını yazsınlar.